Azərbaycan xalqın 20-ci əsrdə yetirib dünya siyasətinə pərvazlandırdığı ideya və əməl nəhəngi, müstəqil Azərbaycanın qurucusu Heydər Əliyevin adı zəmanəmizin ən böyük siyasət və dövlət xadimlərinin nadir şəxsiyyətlərinin sırasında yer alıb. O, bənzərsiz həyatı və zəngin fəaliyyəti ilə dünya tarixinə öncül səhifələr yazmış qədim bir xalqın ümummilli lideri səviyyəsinə yüksəlib. Sumqayıt şəhərində ümummilli lider, dahi şəxsiyyət Heydər Əliyevin adı olmasının 94-cü il dönümü münasibəti ilə tədbir keçirilib. Tədbirdə şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov, Milli Məclisin deputatları, hüquq mühafizə orqanlarının əməkdaşları, müəssisə, idarə, təşkilat kollektivləri, şəhər ictimaiyyətinin nümayəndələri iştirak etdilər. Tədbir iştirakçıları milli liderin abidəsini ziyarət edib, xatirəsini ehtiramlanıblar. Gözlərində açılır bu millətin səhəri. Qeyd edək ki, Ulu Öndər Heydər Əliyev ömrü mübarizə və qələbələrdən keçən, öz xalqının tarixi taleyində müstəsna rol oynayan, uca məramı və möhtəşəm əməlləri ilə əbədiyyət qazanan dahi şəxsiyyətdir. Bu qüdrətli insan onu tanıyan hər bir kəsin qəlbində sadəliyi, səmimiyyəti, alicənablığı, vətənpərvərliyi və bütün digər yüksək keyfiyyətləri ilə ondurmaz izlər buraxıb. Onun adı xalqımız üçün ucalıq rəmzinə, əməlləri hünər timsalına çevrilib. Hələ sağlığında əfsanələşmiş böyük rəhbərin həyat və fəaliyyəti doğma xalqına xidmət, ulu dəyərlərə sədaqət meyarı olub. Xalqın millətin taleyində formalaşmasında, onun yerinin müəyyənləşdirilməsində tarixi şəxsiyyətlərin, siyasi liderlərin müstəsna rolu danılmazdır. Bir tərəfdən siyasi sistemdə baş verən dəyişikliklər, digər tərəfdən cəmiyyət həyatında baş verən siyasi proseslər, siyasi hakimiyyətin formalaşmasında və fəaliyyətində liderin şəxsiyyətinin rolu vacib edir. Siyasi liderin böyüklüyü də zamanın tələblərini və obyektiv inkişaf tendensiyalarını vaxtında dərk edərək milli maraqları bu zəminə keçirmək bacarığı ilə ölçülür. Heydər Əliyev Azərbaycan tarixinin yetişdirdiyi ən nadir simalardan biri Türk dünyasının və ümumən sivil dünyanın qüdrətli şəxsiyyətidir. Tarixə Azərbaycan xalqının ümummilli lideri kimi daxil olmuş bu əvəz olunmaz insan liderlərə məxsus ən ali keyfiyyətlərə malik idi. Heydər Əliyevin fəaliyyəti öz əhəmiyyəti etibarı ilə ölkəmizin hüdudlarından çox-çox kənara çıxaraq, öz zəngin məna tutumu ilə bəşəri zirvəyə yüksəlib, ən müxtəlif səviyyəli tədqiqatçıların diqqət mərkəzində olub. Heydər Əliyevin ən böyük xidmətlərindən biri də məhz Azərbaycan tarixinin keçmişini bərpa etməsi, milli mənəvi irsimizin dəyərlərini özümüzə qaytarması, milli adət-ənənələrimizi yaşatmasıdır. Azərbaycanın müstəqillik illərində qazandığı bütün uğurları Heydər Əliyev zəkasının məhsulu kimi onun müdrik rəhbərliyi altında olub. Azərbaycan gerçəkliyində tələb olunan siyasi lider fenomeni Ulu Öndər Heydər Əliyev şəxsiyyətində ən yüksək zirvəyə çatdı. Xalqına, onun müdrikliyinə, intellektual potensialına sonsuz inam Heydər Əliyev siyasi liderliyində ideal səviyyəyə qaldırıldı. O, həqiqətən tarixi şəxsiyyətdir. Heydər Əliyev Azərbaycanın dünəni, bugünü və sabahıdır deyimi quruş şüarçılıq olmayıb, ictimai fikrimizin ən böyük siyasi inanclarından birini təşkil edir. Onun 1992-ci ildə söylədiyi ömrümün qalan hissəsini də xalqıma həsr edəcəyəm ifadəsi öz səmimiliyi ilə seçilir. Heydər Əliyev dühasının hüdudları təkcə Azərbaycanla məhdudlaşmır. O, bütövlükdə Türk dünyasının böyük dövlət xadimi, eyni zamanda müasir dövrdəki dövlətçiliyin yeni tipologiyasının əsaslarını qoyanlardan biridir. Heydər Əliyevin zəngin dövlətçilik təcrübəsi bugün bütün dünyada etiraf olunur. Hörmətlə qarşılanır və yüksək qiymətləndirilir. Ümummilli lider bizim üçün elmi prinsiplərə və zəngin intellektual potensiala əsaslanan mükəmməl bir dövlətçilik konsepsiyası yaradıb. Dövlət idarəçiliyi sahəsində zəngin elmi nəzəri və praktiki irs qoyub. Onun dövlətçilik ideyalarının elmi nəzəri əsasları təkcə bugün üçün deyil, gələcək üçün də əhəmiyyətlidir. Bugün Azərbaycan Heydər Əliyev yolu ilə irəliləyir və inkişaf edir. Heydər Əliyev dövlət idarəçiliyi məktəbinin ən görkəmli nümayəndəsi, beynəlxalq aləmdə nüfuzlu siyasətçi kimi qəbul olunmuş, müasir təfəkkürlü, səriştəli və cəsarətli Respublika Prezidenti İlham Əliyev atdığı addımlarda Heydər Əliyev siyasi kursunun Ulu Öndərin zəngin dövlətçilik məktəbinin layiqli davamçısı olduğunu təsdiqləyib. Qazanılan hər bir uğur isə ümummilli lider Heydər Əliyevin təməlini qoyduğu dövlətçilik strategiyasının əməli nəticəsi kimi diqqət çəkir. Sonra ümummilli lider Heydər Əliyevin adından olmasının 94-cü il dönümü münasibəti ilə ağac əkim aksiyası keçirilib. Tədbir iştirakçıları Heydər Əliyev mərkəzinin həyətində müxtəlif növdə ağaclar əkiblər.
Qeyd edək ki, ümummilli liderin anadan olmasının 94-cü il dönümü ilə əlaqədar Heydər Əliyev mərkəzində konsert proqramı təşkil olundu. Tədbirdə Respublikamızın tanınmış incəsənət ustaları çıxış etdi. Ümummilli lider Heydər Əliyev müstəqil Azərbaycan dövlətçiliyinin siyasi, iqtisadi əsaslarını yaratmış, xalqın müstəqil və güclü dövlətə sahib olmaq arzusunu reallığa çevirib, fenomen şəxsiyyət kimi çağdaş tariximizdə əbədi yaşarlıq qazanaraq hələ sağlığında canlı əfsanəyə çevrilib. Məhz dünya miqyaslı ictimai-siyasi xadim Heydər Əliyevin titanik əməyi, qətiyyəti, möhkəm siyasi iradəsi sayəsində müstəqil Azərbaycan dövləti qurulmuş, ölkəmiz dünya məkanında öz layiqli yerini tutub. Müasir Azərbaycan dövlətinin banisi Heydər Əliyevin misilsiz idarəçilik qabiliyyəti, gərgin əməyi nəticəsində əldə olunmuş nailiyyətlər sonrakı illərdə ölkə iqtisadiyyatının davamlı və dinamik inkişafı üçün möhkəm zəmin yaratdı. Ölkəmizin son 20 ildə iqtisadi və demokratik inkişaf, hüquqi dövlət və vətəndaş cəmiyyəti quruculuğu istiqamətində qazandığı böyük nailiyyətlər də məhz ümummilli lider Heydər Əliyev tərəfindən formalaşdırılmış möhkəm təməllə əsaslanır. Sonda tədbir iştirakçıları üçün ziyafət təşkil olundu. Gülü Əliquliyeva, Firuz Adıgözəlov, Valid Kərimov, Emin Kamiloğlu, Dünya TV.